Salam Ermət izləyicilər, axşamınız xeyir olsun. İyun ayının 8-də hava çox isti oldu. Axşam tərəfi biraz sərinləyib, kəndin ən mötəbər bulaqlarından olan Narcan bulağının yaxınlığındayım. Bulaq bir neçə dəfə yerini dəyişib. Əvvəl yarğanın ətəyindən idi, sonra yavaş-yavaş açıldı. Üstündə son zamanlar düzəldiblər. Yağışlı, günəşli havalarda daldalanmaq üçün bir dalança. Dalançada bir stol, ətrafında eşovaklar. Vangal da görürəm uzaqda. Narcan suyunun səviyyəsi də böyle yaxşıdır. Çox azalmayın. Yayda çoxalır. Kəndin yuxarı qisimlərdə həyətləri suvarırlar, batır. Layqatlarından geçir, minerallaşır. Tərkibi karbon tazından ibarətdir. Yaxşı içməli sifrə suyudur. Azı nə çoxdur, nə azdır. Təbii, necə lazımdır elə. Bəzən mineral suları əlavə qazlar vururlar. O da insan orqanizminə mənfi təsir göstərir. Ayhan da yığıb gətirir butulkaları. Evdə butulka qaldı Ayhan. Evdə butulka qalır. 3-6-9-10 bir karzində. Yəqin ki, onun 5-i də burada hələ. Yenə də gətirəcək. Narcan bulağı çıxanda sərin olur. Qazı da yerində. Aparısın evə istinəndən sonra elə bilirsən qazı qaçıb ancaq soyduz da təvidib. Yenə əvvəlki halına qaytarmaq mümkündür. Narcan suyundan bir qolda ayrılır suvarmaq üçün. Bulağın hər iki tərəfindən kifillər var, biri bu tərəfdə, biri o tərəfdə. Şürüzlər vasitəsilə növbə ilə o biri, bu biri bağa axıdılır. Böyük şəhərlərdə su taxırlar içməyə, biz mineral sularından həyat qaza suları, qalpalıqa deyirlər. Boş-boşuna axıb gedir. Narcan bulağının ətrafında 20-si yanvar şəhidlərinin xatirəsinə abidə uzaldıqlar. Bəlkə də Azərbaycanda şəhidlərin xatirəsinə yapılan ilk abidələrdəndir. Böyük şəhidlərin xatirəsi yadı olunarkən əşrillər də qoyulub. Torpaq özəlləşmədə paylanıb. Kəndimizin sakinləri Oruç müəllim girildi. Oxuz dönəmində də yaxşı bağ olur, indi də o ağaçlardan hələ ki görsənir. Bir neçəsi duruyor, bağın ətrafında qırma ağaçları, tutuncır formasıdır, söyüd ağaçları var. Əsas da bulağın ətrafında bir çinar ağacı əkilib. Çinar da böyüyür, 30 ildən çox yaşı olmaz, çıqana dolub, qollu budaqlı, 100 ildən sonra nəhək bir çinar ağacı olacaq, şölgəsində nə qədər insanları barındıracaq. Narcan bulağının bir tərəfi də bağdır. Əvvəl kənd sovetinin binası yerləşirdi burada. Bir müddət xəstəxana kimi də fəaliyyət göstərdi. İndi bələdiyyənin balansındadır. Bəlkə də satılıbdır. Səhsənin dillərin sonlarında tikilib. Bağda qələmə ağaçları da var. Bar ağaçlarından alça gözümə dəyir. Həyət əkilib. Yəqin kimsə baxır. Maş əkiblər. Maşlar da bir xeyli qalxıb, sağa dolanıb. Kənd sovetinin fəaliyyət göstərdiyi vaxtda
Kəsəbəti Şah Məhəmməd müəllim idi. Katib də Abbas müəllim, Allah ikisinə də rəhmət eləsin. Bağı yaxşı da becərirdilər. İndi ağaçlar böyüyüb, gölgəsində elə də yaxşı ot olmur. Dəlxumudur. Çarda görsən də bir neçə var, ancaq yaxşı alma ağaçları var. Qalan almadı. Yay almalarının kətdə o qədər əhəmiyyəti yoxdur. Dolu gətirəndə bazara da satmaq olmur, çox da qalmır. Ancaq qalan almaları toplayıb, qışa da saxlamaq mümkündür. Elə almalar var ki, maya ayına qədər saxlamaq olur. Təbii şəraitdə, nə soyduzda, nə bir başqa yerdə. Axşam tərəfi vlogun ətrafı insanlarla dolu olardı. Bugün təhdik adamlar gəlir. Hələ havalar o qədər istinməyib. Yay da girməyib. Yay girsin, havalar istinsin. Kəndimizdən şəhərlərə üstdən insanlar geri qayıtsınlar. Onda qulaq başı insanlarla dolu olacaq. Ayhan da butulkaları yiyir, doldurur. Ayhan ne kadar doldurmuşsun? 3, 6, 9, 12, 14 tane. Olsa 15 olardı. Çinarın köklükləri yayılıb torpağa gövdəsi qədər yoğunlayıblar. Əvvəl bulağın yaxınlığında olan stolu idi. Bilmirəm ki, düzəldib bir kümbəs forması olanı var idi. Ona paraqlar ekologiyanın bağımladığı Mehdinin yeri deyilən yerdə. Bulaq başını zibilləməmək üçün zibil qutuları var. Bunu kesəni yaradıblar. Işığı da var. Mənbəyi haradır bilmirəm. Bəlkə günəş panelindən qidalanır. Sağ olsun xeyirxah insanlar. Kəndimizdən çıxıb kəs qədrin bilən insanlara eşq olsun. Bir balaca yadigar qoydular. Hər insan kətdə balaca bir yadigar nişana buraxsa, kəndimiz də gözəlləşər, insanlar da gələcəkdə xatırlanar. İşığın mənbəyini görürəm. Kabellə gəlir, söyüddən. Bulaq başındakı söyüd də haçalanı qanadının birində sincaplar mı, sıçovullar mı? Deşiyi açıb, baxaq görək nə var orada, Ayhan. Çoğuşun içi oyulub. Heyvan olmalıdır. Otuz qırx il bundan əvvəl Zamiroya maraqlı insanlar gələrdilər Narzan bulağının üstündə. Suyu içib dincəlib, suyu kölgəsində domino nərdə oynayardılar. O insanlardan xatirimdə qalıb Kamil Bayramov domino həvəskarı idi. Sultan müəllim nərd, Qurban əmi nərd, Eldar müəllim. İndi nədənsə qulaq üstündə dincəlməyə gələn ağsaqqalları görmürəm.
Əsasən uşaqları görürəm. Biraz bundan əvvəl bir neçəsi var idi. Məndən mi çəkindilər, yoxsa utandılar, nəsə. Tərk elədilər bu vaxt var. Bu yamaçdan ana yola kəstirmə bir yol var. Həmişə məktəbdən gələndə beynişinə yenirdi. Çıxanda da buradan çıxmağa çalışırdı. Çox sərt yoldu. Yolla gəlinsə bulağa daha yaxşı olar. Yolla gedən yorulmaz deyib atalar. Bulaq yaxınlığında şu qatır quyruğu da o qədər boyatıb ki, məndən hündürdü. Atalar onu da deyib ki, qatır quyruğu bol olan ili, çiçəyini bol olan ili arılar da yaxşı bal toplayar. Bulağ üstdə manqal gördüm. Balaca bir manqaldır, kiçik məclisləri idarə eləyər. Ancaq bulağ üstündə dincəlməyə gələnlər özləri ilə bərabər zibilləri də aparsınlar. Hər gələn bir zibil atsa, daha bura istirahat məkanı olmaz. Bulağın ətrafı əvvəldə arasqalı idi. Kənd sovetinin həyətindən biraz artırıblar. Sinar da əvvəl bağdaydı, indi bulağın ərazisindədir. Sinardan aşağı tərəfdə də biraz bağdan kəsib əlavə eləmək olar. Orada düzəngah bir yer yaradıb istirahat üçün sahəni genişləndirmək olar. Bulağın ətrafında da yaşayış binaları yoxdur. Tam bir sakitçilikdir. İstirahətə gələnlər burada asudə dincələ bilərlər. Sivi kəndinə gələnlər ilk növbədə Narzan bulağına baş vurmaq istəyirlər. Elə kəndimizin sakinləri də şəhərdən kənarda yaşayan tevillər də Narzan bulağının həsrətini çəkirlər. Bulağın suyu da bir aləmdir, bir başqadır. Ayam turkuları yuyur, su doldurur, qablaşdırır. Bir turkasını 30 qəpikdən satsan, günə nə qədər qablaşdıra bilərsin? 1000 dənə. 300 manat. Biraz nəqliyyat xərci, biraz vergi. Qazanmaq olar Ayhan. Hələ o nə qədər saxlaya bilərsən suyun altında? Elə soyuq bulaqlar var ki, 30 saniyə saxlamaq mümkün olmur. Əl donur, qan donur. O qədər də sərin deyil. Müsbət 12-14 dərəcə olar. Çox sərin bulaqlar 6-8 dərəcədir. Suyu nə qədər soyuq olsa da, nə qədər içsən, nə boğazı gətirdir, nə insana mənfi təsir göstərir, suyun yaxşı keyfiyyətlərindən biri də odur. Yeməyi tez həzmə aparır, köp vermir. Atalar deyib ki, belə suyla bir quzunu kabab eləyib yemək olar. Ayhan, niyə danışmırsan? Ayhan sabah Naxçıvan şəhərinə gedirdi, bəlkə orada bir iki gün qaldı. Özü üçün su tədarik eləyir.
Ulaq yoldan 40 metr məsafədə olar. Ulağın başına heyvanlar, ulaqlar gəlməsin deyə qapı da quraşdırılıb. Allah qapını heç kim açıq qoymasın. İndi kətdə o qədər də başı boş heyvanlar yoxdur. Əvvəl ulaqlar çox idi. Ancaq bir dənəsi də olsa ulağın ətrafını kirləndirə bilər. Ulağın ətrafındakı dirilik yerlərindən də görüntülərimiz kartof əkiblər, nardan suyundan qidalanır. Kartoflar da suzu, əsas suvarılmalı vaxtlarıdır. Kartof sisək göstərdisə, suyun bol eləmək lazımdır ki, şükür də yaxşı olsun. Ulağın suyunun nə qədər olduğu burada daha yaxşı görsənir. Bir dəyirmanı işlədəcək qədər suyu var. Salam, axşamı xeyir olsun Arzu. Çox sağ ol, sən nə tərsin? Çox sağ ol. Yəqin quzu, gedib gəlmirsən quzuları ayırmağa. Hə, gəldim, moblaq ayaqlarını görüm, moblaq ayaqlarını görüm. Aradan kesir olsun, orucun yerini. Bağın da çox mübarək, Arzu. Çox sağ ol, çox sağ ol. Bəriyim, vəziyyətin yaxşısan? Yaxşıdır, çox sağ ol. Buradan maşın kesəcək qədər yer düzətmirsən. Hə, yer var. Ancaq bu qaz turbasını buradan çıxartmaq lazımdır. Baxın, qaz dərəsini müdürümüzdən də deyərək, o baxı ki, mən məsləhətçilərini deyərək də. Su da çəymişsən bağa? Suyu var, hə, oranın. İndi uzağın suyunu buradan gəldi. Allah Bəhmin müəllimə rəhmət eləsin. Allah rəhmət eləsin Bəhmin müəllimə. Min rəhmət. Sənə qismət imiş, sən də yaxşı becərirsən. Bura yaxındır bizə, uzaq yer. Hə. Gelib gəlmək olmur da. Yaxşı barağaçları var idi. Gələ belə. Gələk bağa bir baş çəkək görək. Mən də girin, baxın görüm orada. Oradan hardan girir. Bu bağların yeri əvvəl kolxoz tavlası olmuşdu. Kolxoz dağılandan sonra binalar da söküldü, arxasında olan boş ərazilər də qatıldı. Özəl torpaq kimi yox, şəxsi torpaqlar kimi verilib. İlqarın torpağı özəldir, səfərin otayındakı, ancaq bura şəxsi torpaqdır. İyirmi beşin 40-a 1000 kvadrat metr. Gözə yarı baxdım Arzu. Elə olar. Olar. Yamaçda gilnar ağaçları var. Arzu da deyəsən mənim kimi gilnara meyillidir. Başqa ağaçları kəsib, gilnar ağaçlarını saxlayıb. Yüksək gərginlik xətti keçirdi buradan. Çıxadıblar indi. Ancaq yaxşı bir cəviz var. Ona əli gəlməyib kəsməyə. Dolu da gətirib. O hələ yeni abadlaşır. Ətrafını Arzu səpərləyib. Əvvəl qeyd elədim ki, Bəhmin müəllim günü olmuşdu. Uşaqlar getdilər Bakıya, baxımsız qaldı. Göysək halada öhdəsindən gələ bilmədi. Razılaşdılar. Arzu ilə alqı sat gəliblər. Allah xeyir versin, sağlığına qismət olsun. Bağın yaxşı vaxtında hərdən gəlib burada məclis də qurmuşuq. Bağ bellərində biraz ax çəkməyə də kömək eləmişik. Ətrafında qələmələr var, demiş, ötürləri görsənir. Onları Fəxrullah Quliyevindən kəsdik. Kətdə də bizim ay xatirələrimiz var. Yəqin ki, hər insanın xatirəsi çoxdur. Ancaq onları xatırlamaq, kiminənsə bölüşmək, bizim videolarda olduğu kimi hər kəs bir simsarına danışsa,
Hatıralar da qalar. Gələcəkdə bizim videolarımıza baxanlar görərlər ki, kəndin əvvəlki görünüşü insanlara necə olub. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda yenə görüşərik. Salamat qalın.